üzerinden sergilidir bölge tutulur. Mesela İran, Belarus, Ermenistan, Suriye, Venezuela, Rusya ile müttefik devletlerdir. Şimali Kore'ye bunlar Rusya ile müttefik münasebetleri sağlıyorlar. Garp ülkeleri, Amerika Birleşmiş Devletleri, Avrupa İttifakı'nın devletleri açık şekilde Ukrayna'nın tarafında bölgeyi tutarak çıkış edilir. Ancak Türkiye tamamıyla müstesna bir rol oynuyor. Burada o müeyyen meselelerde Rusya'nın tam şekilde blokad olunmasının karşısını alan bölge tutursa da diğer taraftan elə Rusya'dan gelen məhsullara konkret olarak takılı olan ihtiyacların ödənməsi işinde Türkiye'nin rolu var. Veya Türkiye müəyyən məsələlərdə vasitəçi rolunda çıxış edir. Bu danışıqların epicentrinə gəlibdir və s. Yəni Türkiye'nin siyasetini, məsələn İran'ın siyaseti kimi açıq şəkildə anti-qərb siyaseti kimi dəyərləndirmək mümkün deyil. Veya deyək ki Polşanın münasibəti kimi bir mənalı şəkildə anti-Rusiya mövqeyi kimi də dəyərləndirmək mümkün deyil. Türkiye tamamilə fərqli, unikal bir mövqedədir və onun tuttuğu bu mövqe yalnız Rusiyanın mənafirliklerine xidmət etmir. Həm də Qərbin və bütövlükdə Avrasiya məkanının maraqlarına uyğun bir siyaset yürüdülür. Təbii ki, Recep Tayyip Erdoğan ve Türkiye hükümeti burada ilk növbədə Türkiye'nin mənafirliklerini düşünür. Rusya Türkiye ile qonşu olan ve uzun müddət müharibə aparmış, eyni zamanda Avrasiya məkanında bir-birinə rəqib olan, opponent olan dövlətlərdir. Və Türkiye de çalışır ki, bu müharibədə əvvəla Türkiye'nin zərər çəkməsinin qarşısını alsın. İkincisi, mümkün qədər Avrasiya məkanında öz mövqeyini möhkəmləndirsin. Hələlik müəyyən qədər buna nail da olunur. Ancaq yəqin ki, 2023-cü ilin sonuna doğru məlum olacaq ki, Türkiye'nin siyasəti nə qədər doğru idi. Bütövlükdə bu məsələlərlə bağlı aydınlaşmalar yəqin ilin sonuna doğru ortalıqda olur. Ümumiyyətlə, mümkündür mü ki, prezident seçkiləri ərəfəsində ixtişaşlar, daxili ixtişaşlar yaratsınlar? Bir çox maraqlı dövlətlər var ki, Türkiye'nin güclənməsində maraqlı deyillər. Yəni, o baxımdan, ölkə daxilində hər hansı bir ixtişaşları yaratmaq versiyası mümkündür mü? Çünki narazı kütlə var, çoxlu miqrantlar var, bayaqları danışırıq o barədə də. Yəni, çox mümbit bir şərait var o ixtişaşları yaratmaq için. Xarici ölkələrin, başqa dövlətlərin siyasətindəki rolu və imkanları çox şişirdik. Elə Amerika Birləşmiş Ştatlarının rolu şişirdilir. Amerika Birləşmiş Ştatları hansı ölkədə istəsə hakimiyyəti dəyişdirə bilir. Tüm dünya ölkələrinin bir çoxunun siyasətini Amerika Birləşmiş Ştatları müəyyənləşdirir. Elə deyil. Amerika Birleşmiş Ştatları hətta Venezuela'da hakimiyyətin dəyişikliyinə nail ola bilmədi. Buna çalışdı, açıq şəkildə ortalığa bölgə qoydu. Yəni təsir imkanları deyildiyi qədər deyil. Təbii ki, Amerika Birleşmiş Ştatları bütün dünyada gedən proseslərə ən çox təsir imkanlarına malik olan dövlət. Ancaq bu o demək deyil ki, onlar istədiklərini edə bilərlər, istəsələr Türkiyəni qarışdırarlar, istəsələr Türkiyədə stabillik yaradarlar. Elə deyil. Yəni, Türkiye cəmiyyəti kifayət qədər oturuşmuş, inkişaf etmiş bir cəmiyyətdir. Türkiyədə əsas təhlükə PKK təhlükəsi. Yəni, PKK tərəfindən, yəni daxildə hər hansı bir problemlərin törə bilməsi ehtimalları mövcuddur. Ancaq açıq şəkildə güya Qərbin müdaxiləsi ilə Türkiyənin ərazisində və ya Rusiyanın təsiri ilə Türkiyənin ərazisində, İranın təsiri ilə Türkiyənin ərazisində hansı böyük çatmaşmaların baş verməsini gözləmək mümkün deyil. Hətta elə xatırlayırsınız 15 iyun hadisələri zamanı. Hətta ordu aviasiya hərəkətə gəlmişdir və s. Ancaq Türkiyə xalqı burada hərbi çevrilişin olmasına imkan vermir. Yəni bu təkcə Recep Tayyip Erdoğanın bacarığı ilə bağlı olan bir məsələ deyil. Yəni Türkiyə xalqı öz iradəsini ortaya qoydu ki, biz hərbi yolla hakimiyyətin dəyişməsini istəmirik, buna yol verməyəcəyik. Bütün siyasi partiyalarda, Erdoğan'a karşı sert mövqedə olan müxalifət partiyaları da açıq şəkildə bu tipli bəyanatlar verdiler, belə bir mövqe sərgilədilər. Və Türkiyə xalqı imkan vermədi ki, ölkədə hərbi yolla dəyişiklik baş versin və yalnız Türk xalqının iradəsi ilə ölkədə hakimiyyət dəyişikliyi baş verə bilər. Ona görə də orada hər hansı lokal çaxnaşmaların yaradılması ilə seçkilərin nəticələrinə təsir etmək mümkün deyil bir. İkincisi, kim hesab edir ki, güya Qərb Erdoğan'ın getməsində, bu müxalifət qüvvələrinin hakimiyyətə gəlməsində maraqlıdır. Məsələn, müxalifət qüvvələrinin
altıların platforması dərc olunubdur. Xarici siyasətdə kifayət qədər Türkiyənin mənafelerini əks etdirən bölgələr ortalıqdadır. Türkiyə-Azərbaycan münasibətlərində kifayət qədər Azərbaycanın və Türkiyənin maraqlarını ifadə edən bölgələr ortalıqdadır. Yəni Türkiyədə hakimiyyət dəyişikliyi çox ciddi şəkildə ümumi siyasi vəziyyətin və Türkiyənin siyasətinin dəyişməsinə səbəb olmayacaq. Çoxlar deyirlər ki, əgər orada hakimiyyət dəyişikliyi baş versə, Türkiyə-Azərbaycan münasibətləri pisləşəcək, Türkiyə-Azərbaycan münasibətlərinə xələl gələcək və s. Bu da həqiqətə uyğun deyil. Çünki Azərbaycanla Türkiyənin münasibətləri, xüsusilə Türkiyənin Azərbaycana qarşı olan münasibəti, bu dövlət siyasətidir. Və dövlətin başında kim olmasından asılı olmayaraq bu siyasət bu şəkildə davam edəcək. Bir qədər də inkişaf edə bilər. Mən məsəl üçün düşünürəm ki, bir qədər də inkişaf etmək imkanları çoxdur. Yeganə dəyişiklik ola bilsin ki, müəyyən tutaq məsələn, dinə münasibətdə müəyyən dəyişikliklər baş verə bilər. Çünki, məsələn, hal-hazırda Türkiyə Erdoğan hakimiyyətindən əvvəlki dövrdə olduğundan daha mövhumatçı bir ölkəyə çevrilibdir. Yəni, bu bir qədər geriyə doğru gedə bilər. Yəni, bu dinə münasibət, məsələn, tutaq ki, həcc ziyarətinə görə seçkilərin vaxtı dəyişikdir. Mən əminəm ki, məsəl üçün, növbəti hakimiyyətin dövründə həcc ziyarətinə görə seçkilərin vaxtı dəyişilməz. Yəni, kimlərsə Məkkəyə gedəcəksə, həccə gedəcəksə, Allah onların ziyarətini qəbul eləsin. Ancaq yalnız onlara görə seçkilərin vaxtını dəyişmək və Türkiyə genəlində olan bütün ümumi siyasətə təsir etmək kimi bir qərarların qəbul edilməsi yəqin ki, növbəti hakimiyyətin dövründə olmayacaq. Bundan başqa, onların platformasında olan əsas məsələlərdən biri ondan ibarətdir ki, prezident hakimiyyəti zəiflədiləcək və parlamentin hakimiyyəti gücləndiriləcək. Biz, məsələn, Azərbaycan üçün arzuladığımız bir çox məsələlər elə o altıların platformasında öz əksini tapıb. Düzdür, platformada yazılan məsələlər bəzən ayrı olur, real həyatda hakimiyyətin davranışları fərqli olur, amma orada da qarşılıqlı bir nəzarət şəraiti mövcuddur. Yəni, bu yalnız bir partiyanın, tutaq ki, orada ana müxalifət partiyası olan CHP-nin iradəsi ilə deyil. Orada CHP də var, kifayət qədər milliyyətçi mövqeyində olan İYİ Parti də o koalisiyanın üzvüdür. Qərbpərəst partiyalar da var, klasik Türkiyənin özünün dünya gücü kimi müstəqil fəaliyyət göstərib, dünyada gedən proseslərə təsir imkanları artırması tərəfdarı olan qüvvələr də var. Yəni, baxımdan mən Türkiyə xalqının seçiminin uğursuz olacağı ehtimalını hesab edirəm ki, sıfıra yaxın saymaq olar. Çünki əgər doğrudan da Türkiyə xalqı hesab edəcəksə ki, Erdoğan hakimiyyətdə yenə də qalmalıdır, bu da Türkiyə xalqının iradəsi olacaq və ya o dəyişməlidir, yeni qüvvələr hakimiyyətə gəlməlidir, bu da Türkiyə xalqının iradəsi olacaq. Sizdən böyük problem odur ki, seçki saxtalaşdırılmasın. Yəni, xalqın iradəsi olduğu kimi ifadə edilsin. Biz Azərbaycan üçün də bunu arzuluyoruz. Yəni, söhbət kimin hakimiyyətdə olmasından yox, onun hakimiyyətə nə cür gəlməsindən, kimin iradəsi ilə, hansı yolla, saxta yolla yoxsa həqiqətən xalqın səsini almaq yolu ilə gəlməsindən gedir. Yəni, xalqın iradəsi ilə dəyişdirilən hakimiyyət xalqın iradəsinə tabi olmaq zorundur. Və bu baxımdan Türkiyədə hər hansı bir ciddi, qlobal dəyişikliklərin baş verəcəyi qənaətində deyil.